Salam uşaqlar. Bu gün imtahana düşən suallardan bəzilərini paylaşıblar. Mənim də qarşıma çıxdı. Sizinlə paylaşmaq istəyirəm. Burada pis oxunur, ona görə də oxuyacağam sizə üçün. Birincisi, small sözünün antonimini seçin. Large götürülüb. İkinci sualda she is söz öndü. Yəqin ki, indiqatın olacaqdı. Tom is very clever olacaq. Clever than his brother. Birinci tərəf adi dərəcə, ikinci tərəfə müqayisə dərəcəsi olacaq. Cümlə quranda necə qurarıq? Burda var. The grand masse 2 let the children play outside. Yəqin ki, bu cür olacaq variant yoxdur. When cümlə budaq cümləsində zaman uzlaşmasıdır. Belə bir sual var, 5 dənədirsə, 6 da passive voice yazmaq lazımdır. I, I will invite her to the party. Cavab she will be invited to the partovacaq. Uyğun feli seçin. Yəqin ki, mürəkkəb tamamlıqdır. Burada to verdiyinə görə told, advised, expect, uh, accept, expect yağın ola bura expect yaz bunu. Expect olacaqdır. Cümlənin tamamlayın. Asqdan başlandıq cümlə, if-dən başlayan cümlə onun cavabı olmalıdır. Düzgün artiklı seçin. Yəqin ki, ze ze article-dı. One of the hard working in the class olacaq. Düzgün variantı seç. She has she had to get belə bir şey yazıblar. Some information cavab olaraq, düzgün cavab olaraq qoyublar. 11-də take your umbrella because it is rain olacaq. Uh, The exercise is very easy. Let us do it. A Let us do it. Yor səhv cavab plus elə yazıblar amma let's-dan başlayan cümlələrdə always olardı. Yəqin ki tam cümlə düşməyibdi amma fikrimi deyirəm. Buğun sual cümlələrini tapın belə bir sual var. Sizdən də siz hansınsa əgər sualı xatırlırsınızsa bizə yaza bilərsiniz. Yəni şərq bölməsində yazın bir yerdə cavablanarız. Həyəli bu qədər sağ olun.